Cəmil bəy, xoş gəlmisiniz Amerikanın səsinin studiyasına. Mövzumuz təbii ki, Azərbaycanda fevralın 9-da keçirilmiş növbədən kənar parlament seçkiləridir. Seçkilərlə bağlı ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun ilkin hesabatında narahatlıqlar bildirildi. Amerika Birləşmiş Ştatlarının bəyanatında bu narahatlıqların bölüşüldüyü bildirildi. Siz seçkiləri Amerikadan müşahidə etmişsiniz. Müşahidələriniz nədir? Çünki bir çox gözləntilər var idi ki, bu seçkilər bir dəyişiklik gətirə bilər. Sizin fikrinizi bilmək istərdik. Əminliklə demək istəyirəm ki, Azərbaycanda 9 fevral seçkiləri ATƏT-in rəyində göstərildiyindən kifayət qədər daha ciddi pozuntularla keçirilibdir. Çünki onlar gözlərinə dəyən müşahidə etdikləri pozuntuları qeydə alıblar. Bütövlükdə buna seçki demək olmaz. Və biz buradan, mən buradan və bizim Milli Şuranın rəhbərliyi Bakıdan bilavasitə hadisələrin içində olaraq seçki prosesini izləyir və birinci onu demək istəyirəm ki, əgər xatırlayırsınızsa, biz seçkidən 12 gün əvvəl aldığımız məlumatlar əsasında seçiləcək deputatların, yəni təyin ediləcək deputatların siyahısını təqdim etmişdik. 125 dairə üzrə hamısını deməli açıqlamışdıq mətbuatı üçün. O 125 təyinatlı deputatdan 120-si Mərkəzi Seçki Komissiyasının yekun qərarlarında təsdiq edildi. Yəni 125-dən 120-si doğru çıxdı. Orada iki force major hadisəsi var idi. Biri Kamal Camalovun, ya o keçmiş nazir Yavər Camalovun oğludur ki, onun ikili vətəndaşlığı üzə çıxdığı üçün sona qala bilmədi. Halbuki qalsaydı o seçiləcəkdi. Bir də 31-ci dairədə deməli Fərəc Quliyevin öz opponentinə alternativinə rüşvət təklif edilməsi ilə bağlı səs yazısı yayıldı və bu iki force majoru çıxmaq şərti ilə 3 deməli siyahıda cəmisi 3 nəfər təsdiqini tapmadı. 122 nəfər isə təsdiqini tapdı. Bu nə deməkdir? Bu o deməkdir ki, Azərbaycanda 9 fevral seçkilərinin nəticələri öncədən hazır olub. Və bu nəticələr həm Mərkəz Seçki Komissiyası vasitəsilə paylanıb dairə komissiyalarına, həm də dəvət edilmiş exit pollara. Çox maraqlıdır ki, exit polların nəticələri də bu bizim yaydığımız siyahı ilə eyni çıxdı. Deməli, bunlar da saxta exit pollardır. Hakimiyyətlə natəmiz əlaqələrə girmiş exit pollardır və çox təəssüflər olsun ki, o exit pollardan biri Amerika Birləşmiş Ştatlarından dəvət olunub. Müxtəlif vaxtlarda, bu 15-ci ildə də, 13-cü ildə də həmin exit poll təşkilatı dəvət edilmişdi və Mərkəz Seçki Komissiyası ilə ortaq iş birliyində, saxtakarlıq birliyində olaraq seçki saxtakarlığında mühüm rol oynamışdım. Söhbət nədən gedir? Söhbət 9 fevralda ümumiyyətlə seçki adına nəyinsə qalmadığından gedir. Və əgər diqqət etirsəniz, məsələn, Milli Şura, Azərbaycan Xalq Cəbhəsi Partiyası seçkiləri boykot etmişdi, ADR hərəkatı bu seçkilərə qatılmamışdı və o səbəbə qatılmamışdı ki, ölkədə seçki mühiti yox idi, azad mətbuat yox idi, toplaşma hüququ yox idi və seçki komissiyalarında heç bir dəyişiklik edilməmişdi, Venesiya komissiyasının deməli, təklifləri var idi, digər beynəlxalq təşkilatların təklifləri var idi, heç bir dəyişiklik olmamışdı və belə şəraitdə seçkilərə getmək, qabaqcadan nəticəsi bəlli olan seçki prosesinə qatılmaqdan ibarət idi. Mən keçirəm saxtakarlığı. Saxtakarlıq Azərbaycan hakimiyyətinin mahiyyətidir. Saxtakarlıq İlham Əliyevin siyasətinin bilavasitə mahiyyətidir və indi bunu məsələn günah görürlər Mərkəz Seçki Komissiyasından, Dairə Seçki Komissiyasından, məntəqə komissiyalarından, icra strukturundan. Bu saxtakarlığın başında bilavasitə İlham Əliyev özü dayanır və o siyahı ki, qabaqcadan hazır olubdur. Bu bilavasitə İlham Əliyevin göstərişi ilə tərtib olunub və Mərkəzi Seçki Komissiyasına verilmiş siyahıdır. Və bu siyahını doğrultmaqdan ötürü Mərkəzi Seçki Komissiyası və digər seçki komissiyaları da buna getməlidir. Nədir? Karusel. Karusel ona görə edilmir ki,
O qutuda kiminsə səsi çox və yaxud da ki, az olsun. Saxta bülleten ona görə atılmır ki, kiminsə səsi çox və ya az olsun. Çünki dairə seçki komissiyalarının qutudan çıxanı sənədləşdirməyə ixtiyarı yoxdur. Onlara qabaqcada Mərkəzi Seçki Komissiyasının rəqəmləri verilib. Onlar protokolları o rəqəmlərə uyğun yazmalıdırlar. Və gördüyünüz kimi, istisnasız olaraq heç bir məntəqədə səslərin sayılması prosesi həyata keçirilmədi. O biri tərəfdən deməli, qabaq bülleten atırdılar. İndi isə arxa otaqda əvvəlcədən doldurulmuş qutuları gətirib qoyurlar deməli o səs vermə otağına. Yəni seçkilərin miqyası bu qədər artıb. Siyahilərlə bağlı danışmağa dəyməz. Ölmüş adamların ya respublikada yaşamayan adamların adları siyahıda var. Bunu qəsdən təmizləmirlər ki, dəqiqləşdirmirlər ki, ona görə bu seçki saxtakarlığının əsas bazasını təşkil edir. ATƏT-in Demokratik Təsisatlar İnsan Haqları Bürosunun rəyinə gəldikdə hesab eləyirəm ki, bu rəy kifayət qədər yumuşaqdır. Baxmayaraq ki, orada çox ciddi qanun pozğuntuları göstərilir. Xüsusilə səslərin sayılmasında, karusellərin təşkil edilməsində, bir nəfərin bir neçə bülleten atmasında, nə bilim, topa bülletenlər atılması, səs vermə prosesində məntəqə komissiyasının üzvlərinin və müşahidəçilərin, üstəgəl polisin müdaxiləsinin geniş xarakter almasına baxmayaraq, bu rəy kifayət qədər yumuşaq rəydir və Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti, Bakıdakı səfirlik bu rəy ilə razılaşdığını bildirdi. Eyni zamanda Avropa Birliyinin Avropa Parlamenti bu rəy ilə razı olduğunu bildirdi və eyni zamanda müşahidəçi missiyasında proseslərdə iştirak edən Avropa Şurası Parlament Assambleyası da seçkilər haqqında neqativ rəy ilə çıxış elədi. Bunun bir mənası var. 9 fevral seçkiləri Azərbaycan xalqının iradəsini ifadə etməyib və ilk dəfə olaraq bu seçkilərdə beynəlxalq müşahidəçilərdən biri mandatından məhrum edildi. Yəni, bizdə məlumatlar var idi ki, bu Azərbaycan hakimiyyəti müxtəlif adamları, müxtəlif yollarla bu beynəlxalq müşahidə qruplarına salmaq istəyirdilər və bir il əvvəldən bu iş başlamışdı, o öz təsdiqini tapdı. Cəmil bəy, bununla belə elə beynəlxalq müşahidəçilər bildirirdilər ki, müəyyən dərəcədə hansısa bir dəyişiklik gözləmək olar və hazırda da parlamentə bir neçə gənc namizəd seçilib. Bu haqda nə söyləyə bilərsiniz? Yəni, müəyyən bir dəyişiklik gözlənilə bilərmi bu parlamentdə? Birinci, mən onu demək istəyirəm ki, bir doğrudan da bir gözlənti var idi ki, o islahat zat deyirdilər ki, o güya parlament seçkilərində də öz əksini tapmalı idi. Azərbaycanda heç bir islahat getmir. Bir nazirin, o biri nazirlə, daha gənc nazirlə əvəz edilməsi heç bir halda islahat hesab edilə bilməz. Azərbaycan hakimiyyəti beynəlxalq aləmə mesajlar verirdi ki, yeniləşmə gedəcək, biz İlham Əliyevin seçki qabağı əgər çıxışlarına diqqət yetirsək, gəncləri çağırırdılar filan besməkən. Birinci, gənclərin yaşına görə gənc hesab edilməsi bir qədər formal xarakter daşıyır. Gənc düşüncə etibarilə gənc olmalıdır. Dünya görüşü etibarilə gənc olmalıdır. Əgər gənc saxta yolla parlamentə təyinat alırsa, onu necə gənc hesab edəmək olar? Və o gəncdən nə gözləmək olar? Birinci məsələnin bu tərəfinə diqqət edirək. İkinci, 9 fevral seçkiləri İlham Əliyevin islahat, gəncləşmə, nə bilim, yeniləşmə kimi iddialarının üstündən tamamilə xətt çəkdi və 9 fevral göstərdi ki, nəyin ki 20-ci ildə 9 fevral hətta 15-ci il seçkilərindən, 10-cu il seçkilərindən daha geri gedibdir. Orada o zatların içərisində bir məqam var. Biri gəlir, deyir ki, bu adam ölüb. Deyir, o sizin üçün ölüb, bizim üçün ölməyib. O İlham Əliyev idarəçiliyi həmin onu dəstəkləyən, ona hansısa formada dolayı yollarla dəstək verən beynəlxalq birliklər üçün ölməyib. Ölkə ictimaiyyəti üçün İlham Əliyev rejimi ölüb və bu rejimlə nəyinsə
gözlənilməsi illüziyadan başqa bir şey deyil. Cəmil bəy, bir sual da vermək istəyirəm. Lütfən. Seçki sonrası dövrlə bağlı sizin fikirlərinizi bilmək istərdik. Bilirsəm, birinci, bu hər hansı bir etirazın, piketin, nə bilim, yürüşün dağıdılması İlham Əliyevin mahiyyətidir. O, çünki polis rejimi qurubdur. O, yalnız polis dəyənəki üzərində hakimiyyəti idarə edir. Onun ayrı bir yolu, ayrı bir çarəsi qalmayıb. Çünki islahatlara ümid öldü. Və polis həmin gün, yəni ayın 10-da baş verən həmin hadisədə tamamilə deməli, zorakılıq tətbiq edildi, jurnalistlər döyüldü və etirazçılar döyüşdü. Halbuki İlham Əliyev özü bəyan etmişdi ki, əgər Azərbaycan xalqı bu seçkilərin nəticələrinə etiraz edirsə, buyursun öz etirazını bilsin. Və adamlar da buna ümid oldular, öz etirazlarını bildirdilər. Nə ilə qarşılaşdılar? Polis dəyənəyi ilə qarşılaşdılar. Əslində, Azərbaycanda seçki sonrası məsələləri Milli Şura seçkidən əvvəl irəli sürmüşdü. Bu nədən ibarət idi? Ölkədə gerçək islahatlar getməlidir. Ölkədə korrupsiyaya qarşı mübarizə aparılmalıdır. Ölkədə normal, azad, ədalətli seçki mühiti yaradılmalıdır. Azad mətbuat olmayan yerdə, Dilşad xanım, azad seçki ola bilməz. İnsanlar əgər sərbəst toplaşmaq azadlığından istifadə edib, öz sözlərin ifadə edə bilmirlərsə, hansı seçkidən söhbət edə bilər? Və bu seçkilərdə bizim müşahidə etdiyimiz maraqlı bir tendensiya ondan ibarət idi ki, müxalifət adına qatılanların iqtidarla bir harmoniyası oldu və faktiki olaraq müxalifət adına qatılanlardan kiçik istisnalarla heç kəs ölkənin, millətin, xalqın, əhalinin problemlərin dilə gətirmədi və bu problemləri yaradan Azərbaycan hakimiyyətinə qarşı hansısa bir ciddi tənqidi mülahizələr irəli sürmədi. Biz deyirdik ki, bu komissiyalarla, bu qanunla, bu mühitlə seçki keçirtmək olmaz. Ölkədə seçki mühiti yaradılmalıdır. İnsanlar faktiki olaraq Azərbaycanda xalq seçki prosesindən uzaqlaşdırılıb. Xalqın Konstitusiyanın birinci maddəsinə uyğun olaraq öz hakimiyyətini formalaşdırmaq haqqı xalqın özünə qaytarılmalıdır. Əliyev bu haqqı xalqdan alıbdır. Ona görə də görüləcək işlər çoxdur, sosial problemlər çoxdur və siyasi məhbuslarla bağlı problemlər var. Bilirsiniz ki, insan haqları ilə bağlı problemlər var. O siyasi məhbusların yarıdan çoxu potensial namizədlər idi və hamısı saxta ittihamlarla tutulub. Bir qrup adam üzərində deməli, məhkumluq olduğuna görə seçkilərə buraxılmadı. Mənə elə gəlir ki, bu günləri Azərbaycan cəmiyyətinin qarşısında duran ən mühüm prioritet istiqamətlər ondan ibarətdir ki, öz gücün səfərbərliyə alıb bu avtoritar diktator rejiminə qarşı iradə ortaya qoymaqdan ibarətdir. Cəmil bəy, biz seçkilərdən öncə də sizinlə ilə bizim studiyamızda söhbət etdik və o zaman elə boykot strategiyasını müzakirə etmişdik və bu dəfə də Milli Şura seçkiləri boykot etdi, seçkilərə getmədi. Bundan sonra müxalif qüvvələrin, elə Milli Şuranın strategiyası nədən ibarət olacaq? Seçki sonrası dövrdə hansı şəkildə fəaliyyət aparacaq? Əgər xatırlayırsınızsa, biz elə ötən dəfə müzakirələrdə dedik ki, bu boykot çıxılmazlıqdan irəli gələn, yəni ki, ölkədə elə mühit var ki, ayrı yol seçmək sadəcə olaraq mümkün deyil. Çünki biz bu seçki məsələsi gündəliyə gələndə və yeri gəlmişkən seçkilərdən hələ elanından da xeyli əvvəl bəzi təkliflərlə çıxış etmişdik. Siyasi məhbusların buraxılması, sərbəst toplaşmaq azadlığının təmin edilməsi, insanların alternativ informasiya almaq və öz fikirlərini azad şəkildə ifadə etmək, nəhayət hakimiyyətin nəzarətində olan seçki komissiyalarının dəyişdirilməsi və seçkidə iştirak edən qüvvələrin həmin komissiyalarda təmsil olunması məsələlərin irəli sürülmüş və biz iddialı deyildik bu şərtlərin hamısı yerinə yetirilsin. Məsələn, o siyasi məhbuslarla bağlı tələblər qəbul edilsəydi, qismən məsələn sərbəst toplaşmaq azadlığında müəyyən dəyişikliklər olsaydı, əlbəttə seçkilərdə gedib iştirak etmək olardı. Biz boykotu elan etdik. Amma o boykotu həyata keçirdən Azərbaycan xalqı oldu. Mən bir şey deyim sizə, səhv eləmirəm, 16-cı dairədə bir video material yayılıb, orada deyilir ki,
əhalinin aktivliyi 2-3%-dir. Və arxa otaqda qutu hazırlayıblar, hazır, doldurulmuş, nişanlanmış qutu hazırlayıblar, aktivliyi artırmaqdan ötürü həmin qutunu gətirək qoyaq, deməli, seçki otağına və bu əhalinin güya daha fəal şəkildə gəlməsin özündə ehtiva etsin. Faktiki olaraq aktivlik 10%-in aşağısında olur. Bəzi yerlərdə 7%, bəzi yerlərdə 5% və bəzi yerlərdə o məşhur videoda deyildiyi kimi 2-3% ətrafında olur. Bilirsiniz, deputat var ki, 40 minlik dairədən, seçicisi olan dairədən 1169 səslə seçilibdir. Təsəvvür elə, 40 min seçicisi olan dairədən 1169 səsinə seçilibdir. Bu, 40 minin neçə faizini təşkil edir? Təsəvvür edirsinizmi, necə faciəli bir vəziyyət yaradıbdır? Çünki Əliyev insanların seçki ümidini öldürübdür. Və biz Milli Şura olaraq hesab eləyirik ki, Milli Şura məcburiyyətdən qəbul etsə də bu boykot qərarın, həmin qərar özün doğrultdu. Və Azərbaycan xalqı da bu seçkiləri boykot etdi. Ona görə ölkədə seçki mühiti yaradılması üçün azad mətbuatın ağzına vurulan qıfılın açılması üçün, ölkədə sərbəst toplaşmaq azadlığına nail olunması üçün, seçki komissiyalarında heç olmasa yarım azad bir mühitin yaradılması üçün Milli Şura müzakirələr aparılır və bu istiqamətdə edə biləcəyi bütün şeyləri etməyi planlaşdırır. Cəmil bəy, və bir də beynəlxalq ictimaiyyətin reaksiyalarını istərdim, münasibətinizi bildirəsiniz. Yəni Amerika Birləşmiş Ştatlarında bəyanatı, Avropa qurumlarının seçkilərin keçirilməsi ilə səs vermə ilə bağlı bəyanatlarını bəzi müşahidəçilər kifayət qədər güclü hesab edir. Siz bunları yumşaq adlandırdınız. Beynəlxalq ictimaiyyətdən gözləntilər nədir? Birinci, mən hər nə qədər yumşaq olmuş olsa da, göstərdikləri diqqətə görə təşəkkür edirəm. Həm ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosuna, həm Avropa Şurasının müşahidə missiyasına, çünki indiyə qədər biz Avropa Şurasının müşahidə missiyasından tamamilə ayrı rəylər görmüşük. Biz Kürü diplomatiyasının, Azərbaycan Landramartının nəticələrin o seçki müşahidə missiyalarında necə təzahür etdiklərinin şahidi olmuşuq. Və bu ilk dəfədir ki, üzr istəyirəm, ikinci dəfədir ki, ODIR-in rəyi ilə Avropa Şurası Parlament Assambleyasının rəyi üst-üstə düşür və eyni mövqedən çıxış edirlər. Əgər xatırlayırsınızsa, 13-cü ilin prezident seçkilərindəki mən də namizəd idim. Varşava Bürosu bir rəylə çıxış elədi, Avropa Şurası Parlament Assambleyasının müşahidə missiyası onunla daban-dabada zidd olan tamamilə ayrı rəylə çıxış elədi. Bu özü də Azərbaycan hakimiyyətinin Avropa Şurasında natəmiz korrupsiya əməlinin iflasa uğramasının bir göstəricisidir və şübhəsiz ki, Dövlət Departamenti və Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyi bu ATƏT-in rəyinə qoşulmaqla və buna dəstək verməklə o pozuntuları seçki prosesində 9 fevralda baş vermiş pozuntuları təsdiq etmiş oldu. Buna görə hər kəs sağ olsun. Amma biz xalqımızın gözün bu beynəlxalq gözləntilərdən çəkməliyik. Azərbaycan xalqı özü öz taleyinə sahib çıxmalıdır. Azərbaycan xalqı seçki ilə bağlı, insan haqları ilə bağlı, sosial ədalətsizliklə bağlı, korrupsiya ilə bağlı problemlərin özü həll etməlidir, iradə ortaya qoymalıdır. Bu xarici gözləntilər milləti təmbəlləşdirir. Heç vaxt bu gözləntilərlə yaşamaq lazım deyil ki, Vaşinqton, Paris, Berlin, Moskva gəlib Azərbaycanda nə isə düzəldəcək. Bunlar hamısı yardımçı xarakter daşıyır. Məsələnin həlli Azərbaycan xalqının iradəsinin ortada olmasından keçir. Cəmil bəy, çox təşəkkür edirəm bugün studiyamıza gəldiyinizə görə və müsahibəyə görə. Buyurun, çox sağ olun.